Hazar Quliyev bizimle beraberdi. Çok maraqlı adın var Hazar. Hansı mahnını ifa edəcəksən bizim için? Musiqisi Elza İbrahimova, sözleri Bəxtiyar Vahabzadə, Gecələr Bulaqbaşı. Biz şahzadəmizə uğur diləyirik və alqışlarla səni səhnəyə yola salırıq. Ulduzun parlasın. Sağ ol. Mən Quliyev Hazar Akifoğlu, 2000-ci ildə Bakı şəhərində anadan olmuşam. Adımın mənası min atlıya bərabər şəhzadə deməkdir. Kinodan qoyublar, atam qoyub adımı. Mən də çalışacağım ki, adımı doğruldum, səhnədə fərqli bir adla çıxış eləyim, fərqli bir ifalarla çıxış eləyim. Ayrı düşdük, aylar öhdük. 2015-ci ildə Niyaz adında 22 saylı uşaq musiqi məktəbində təhsil almışam ilk öncə. Daha sonra 2015-ci ildə oranı bitirib, Mədəniyyət və İncəsənət Universitetinin nəzdində Bakı Humanitar Kollecinin xanəndəli ixtisasına qəbul olmuşam. Təhsil Nazirliyinin ansamblında solist olmuşam. Qızıl kartı qazananda ilk həmin vaxtı evdən atam zəng vurmuşdu mənə. Canlı görüntüdə də göstərdilər. Sevindilər əlbəttə ki, birinci turdan keçdiyim üçün. Həm də çox çətin idi sənətkarların qarşısında məsuliyyəti. Çətin də olsa bacardıq birinci turu keçmək. İnşallah ki, ikinci turu da keçərik. Yarışmaya qatılma məqsədim tanınmaqdır, səsimi çatdırmaqdır, milli səs olmaqdır. Geceye mi danışır?
təbriklər. Dəyərli münsiflər heyəti, zəhmət olmasa Hazarın ifasını dəyərləndirək. Aybəniz xanım. Qətiyyən səslərdə səhvin yox idi. Hamısı tərtəmiz oxunurdu. Amma qışqırıq var idi. Bunu inşallah gələn dövrlərdə indi seçilərsizsə lap gözəl. Amma inşallah sizi səhnələrdə açansa görsək, mən çox istəyərəm ki, belə nəğmələri oxuyanda orada daha melodik yanaşasınız, qışqırmayasınız. Yaxşı mı? Hazarın oxumağı mənim çox xoşuma gəldi, həqiqətən. Səhnə görünüşü də yaxşıdır. Uğurlar arz edirəm, yaxşı edirəm. Çox sağ olun. Biz də Hazara uğurlar dilirik. Görək, Hazarı nə gözləyir burada?